Bizi ehate eden her ne varsa hamısı medeniyet. Ama bizim medeniyet anlayışımız farklıdır. Bizim için meşru olmak da farklıdır. Çünkü onların profiline real bakmağı bacarırıq. Salam. Real TV'də Azərbaycanın xalq şairi Nərman Həsənzadənin profilidir. Nərman müəllim, hoş gördük bir daha profil layihəsində. Salam Kəmran, hoş gəlmişsiniz. Nərman müəllim, böyük bir ömür yaşamışsınız. Yəni, bu ömürdə müxtəlif mərhələlər olub, hər bir insanda olduğu kimi. Bax, 30-cu illərin sonu, 40-cı illər, yəni uşaqlıq, yeni yetməlik devriniz. Bu illəri istəyərdim bir bilək və sizin nümunənizdə həmin dövrü bir araşdıraq. Çünki qələbənin də 75 illiyi ərəfəsindəyik artıq. Və siz həmin dövrün uşaqlarısınız ki, görmüsünüz. Müharibəni də görmüsünüz, o çətinlikləri də görmüsünüz. Mənə maraqlıdır sizin uşaqlıq illəriniz. Necə idi onda insanlar? Hansı məhrumiyyətləri var idi o dövrdəki uşaqların? Bax, mən deyim nəyi görmüşəm, yadımda saxlayıram. Onda mənim 10 yaşım var idi, 10 yaşa keçirdim müharibə başlayanda. Bu mənim yadımdadır, Kəmran. Mən anamla ikimiz qalırdıq, yaşayırdı Kür qırağında. Atam rəhmət etmişdi. Tək mən 2 yetim yaşayırdıq da demək olar ki, anamla mən. Bax, bu yadımdadır ki, anam gedirdi oraya işinə, gücünə, nəyə. Mən de qapımızı bağlamırdıq, bax, bu mənim yadımdadır. İnam etibar var idi insanlara. Qapıya qıfıl vurmurduq. Bu da yadıma gəlir ki, bax, qonşu gəlib, qonşular, mənim elə gəlir ki, qonşular qohum idilər. Mən o vaxtı qonşularımızın adı gələndə, qalanını varsa, nəvələri, nəticələri, elə doğmadı mənə necə, qohum kimi. Çünki bir yerdə böyümüş. Bir yerdə böyümüş. Və detalı deyim, tutaq ki, bəli, bizim qonşunun iti var idi. Əcdaha etiydi. O it hoppanıb hasardan gəlir mənim, gecə biz çöldə yatırdı, mənim yanımda yatardı. O kişi rəhmətli çəpərlədi, neynədi, it yenə hərlənib qarşı gəldi. Nərman mən, bəs məhrumiyyətlər necə? Hansı ki, o dövrdə məhrumiyyətlər var idi, eləyə bilmirdiniz, yəni dövrün çətinlikləri bax, var, qıtdıq, var idi. Belə deyək. Bax, bu da var idi, məhrumiyyətlər. Qəribədir ki, onda tərbiyə ayrı idi Kəmrər. Məsələn, mən orta yaşamışıq. Mən anamla, anam ikimiz iki yaşamış kənddəcə. Məhrumiyyətlər olurla etiraz, dedikodu, deyinmək, dalda, mən eşitməmişim, inanın. Yox idi. Məncə, evet, hamı bir-birinə doğma idi. Mən doğma kimi baxırdım. Mənə dilə baxırdılar. Bəs insanların, belə deyək, vəziyyəti, insanların o psixoloji vəziyyəti necə idi? O yadımda yəni ki, Alman təyyarələri gəlib Kür üstündə keçirdilər. Səsindən tanırdı ki, Alman təyyarələri keçdi. Ancaq bombalamırdılar. Sonra bizim Qara Çöpdən gəlib bizdə unzat satırdılar. Onlar dolandırırdılar. Cəmaat ac qalmırdı. Ac qalmırdı? Ac qalmırdı. Kəmran, bir qəribə şey deyim. Ac olan da demirdi ki, mən acam. Bax, məsələ buradadır. Niyə Nərman müəllim? Maraqlıdır. Bilmirəm tərbiyə. Niyə bu problem? Məsəl üçün özünü sındırmırdı. İnsanda bir şəxsiyyət var. Aha. Mən gözümü sındırayım. Niyə ağlayım? Niyə onun bunun yanında əzilim, ehtiyacımı deyim, neyim, nə qayrı? Bax, bu məsələ. Nərman müəllim, Nərman Həsənzadə və Nərman Nərmanov. Yəni, mən bildiyim qədəriylə sizin adınız da əslində Nərman Nərmanovun şərəfinə yenidən qoyulub. Və bir şey də mən deyim, haşiyə çıxım ki, cənab prezident bu il Nərman Nərmanovun yubileyinin keçirilməsi ilə bağlı böyük bir sərəncam imzaladı. Bəli. İndi il ərzində biz o tədbirlər keçiriləcək və artıq keçirilirdi də sadəcə olaraq o il ərzində nəzərdə tutulub.
Mənə maraqlıdır ki, Nərman Nərmanov və Nərman Həsənzadə bu iki, belə deyək, insanı birləşdirən nədir? Necə oldu ki, sizin adınızı Nərman qoydular? Mənim adım Olu Vaqif. Aha. Sonra 1923-cü ildə gərək ki, Poli körpüsünü menşeviklər yandırıb. Nərman Nərman İnqilabı Komitəsinin sədri idi, buradan Poliyə gedibdi, Axsaqaya. Aha, maraqlıdır. Or, atam da dəmir yolunda yol dəyişən idi, dəmir yolcusu idi, yol dəyişən. Atam ona bələdçilik eləyib. Nərman Nərmanova. Nərman Nərmanova, bəli, bizim kənddə, Poli stansiyasında. Onu da atamın dəmir yolcuları danışırdı, dostları mənə danışırdı, Rıza Kişizad adlarını çəkmişəm poemada. Orada danışdı. Bu qəribədir ki, sonra mənim adımı Nəriman qoydu. Anam, atam zat getmiş dünyada. Sonra bir neçə yaşım vardı, məni Nəriman qoydular. Neçə yaşında dəyişdilər adınızı? Onu bilmirəm indi, bax, yadımda gəlmir. Vaqif metrikam da var, Nəriman metrikam da var. Aha. Vaqif da deyirlər, sonra yavaş-yavaş Nəriman qaldı adım sonra. Qaldı. Aha. O Nəriman, atam ona bələdçilik eləyib, Nəriman, Nəriman orada olub, burada olub, görüşür Nəriblər. Mənim ürəyimdə anam hey danışırdı onu, başqadır. Nərman, Nəriman, o böyük bir rəğbət var idi mənim atamla görüşüb. Sonra gəldim Bakıya oxumağa gələndə, Gəncədə oxudum. Gördüm, ay Nəriman, Nəriman, o böyük bir şəxsiyyətdir, böyük yazışıdır, böyük dramaturqdur, böyük inqilabçıdır. Dedim, onun haqqında bir əsər yazırsın. Aha. Bax, ürəyimə belə gəldi. Əsəri də elə-belə yazmaq olmaz, gərək edib arxivdə matırlarız. O da Musabatın arxivindədir. O vaxt Bakıda 18 arxiv var idi, dövlət arxivi. Elə yadımdadır ki, hamısının da böyüyü Naydil deyilən bir Yahudi idi, Naydil. Oraya məktub apardım yazışı tüfənlə. Onda getdim Heydərəflə görüşdüm. Mənim Heydərəflə görüşəndə mənim 27 yaşım var idi. Aha. Heydərəflə 35 yaşı var idi. Uca boy, qara kostümlər çıxdı, görüşdük. Mənə kömək elədi, o arxivdə zadda işlədim, elədim və payamanı yazdım. İşlədim payamanı, uzun müddət işlədim. Əlbəttə... Neçə il işlədiniz üstündə, Nərman mənim? 10 ildən çox işlədim. 10 ildən çox. 10 ildən çox, hə. Neçə... Tədqiqat apardım, nəyilə... Həcm nə qədər idi tədqiqat? 68-ci ildə çap oldu payamam. 58-də başladınız, 68-də çapa verildi. İlk dəfə çap oldu, öz də ondan 1400 misra ixtisar eləmişdilər. Bax, o ixtisardan istəyirəm danışaq ki, siz Nərmanovu necə göstərmişdiniz? Yaxud ona necə yanaşmışdınız ki, çıxartdılar o 1400 misranı? Bax, Nərmanovu olduğu kimi verirdim mən. Aha. İndi burada məsələt bilsəniz, mən o Nərmanovun bir məktubu var. Ucqarlarda bizim partiyamızın vəziyyəti barədə bir 73 səhifəli məktubu var Nərmanov. Onu da mən tapdım. Oradan bəzi şeylər vermişəm burada. Nərmanov Lenini də tənqid edir. Rus inqilabını da tənqid edir. Deyir, Azərbaycanda onlar tətbiq ola bilməz. Hər xalqın milli ruhunla bağlı olaraq tətbiq eləmək lazımdır. Uyğunlaşma getməlidir. Uyğunlaşma getməlidir. Məsələn, kəndlilərin evlərini dağıtdılar, o bəyləri, zadları da öldürdülər. Nərmanov deyir, öldürmək lazım deyir, dağıtmaq lazım deyir. Burada ayrıca tətbiq eləmək lazımdır Azərbaycanda. Nərmanov burada konkret olaraq təklif eləyirdi. Deyirdi ki, hər xalqın ruhuna uyğun eləmək lazımdır. Bura şərqdir. Burada məktublar var. Bax, o bir-iki detalı deyim sizə. Bəli, əlbəttə, buyurun. Nərmanın tanıyacası. Nərman, bax, Nərman Nərmanovun cənab prezident Allah canını sağ eləsin. Gübreyin keçirməyə barədə sələncan verdi güzəl Nərman Nərmanov. Heydər Əliyev, Allah rəhmət eləsin, Nərman Nərmanovun yubileyini keçirəndə mən də iştirak edirdim. Nərman Nərmanov haqqında mənə elə gəlir ki, ilk böyük məqələni çıxış edir. Vəli Məmmədov var idi, Allah rəhmət eləsin. 26-da rolünün onda icra başçısı idi, o təyyarədə yananlardandı. Bəli, bəli. Qəhrəman bir şəxsiyyət idi. 20 noyabr faciəsində. O məni maraqlandırdı, o Vəli müəllim. Mən payamanı onu oxuyurdum. Nərmanın yubileyi keçiriləndə İltifat xanımla getdik. İltifat xanım onun qardaşı qızı idi. Mən də payamanı yazdığıma görə çox şad olurdu. O Nərman, Nərman onun yanında böyümüşdü. Bax, həmən onun qızına özü baxırdı, İltifat xanım. Qəribədir, görüşlərə gedirdik kəmran, Nərman, Nərman əsərlə nələ qədər. Aşağıda oturdu, deyim İltifat xanım, Peterburqda oxumuşdu, təhsilli rus qədər. Deyim, gəl yanımda, burada rəsət heyətində oturaq, məktəflərdə, inüstə.
Yox deyir, mənim ixtiyarım yoxdur orada otururum. Siz yazırsınız poemanı, mən yox. Bunların tərbiyəsini deyirəm ha. Bəli. Yüksək. Tamam başqa bir. Yəni özünü daha çox cəmiyyətə daha çox sırmaq, daha ay, çox inan, gözə inan, inan. Gətirmək istəmirdi. Ondan soruşdum bir dəfə ki, mən ondan görüşmüşəm. Bir də Nəriman Nərmanovun sürücüsünlə görüşmüşəm. Şəxsən görüşmüşsün. Onu da danışacağım. İki kəy, onların dərsi. Əlbəttə. İltifat xanımla soruşdum Nəriman Nərmanov necə ölübdü. Deyirlər ki, onu öldürüblər nədir. Deyir, biz burada Nəriman Nərmanovu işləməyə qoymadılar. Mikoyan qoymadı, Stalin qoymadı, Orcan İkizə qoymadı, Kirov qoymadı. Bunlar Nəriman Nərmanov inqilabın milli xarakterini, milli tərəfini, Azərbaycan xalqını qoruyurdu. Mən İltifat yani, xanımın sözünü deyim mi, necə oldu deyil, Nəriman? Deyil, İltifat xanım, dedim İltifat xanım, Nəriman Nərmanov necə sözü? Dedi, buradan ki Nərmanı apardılar da Moskvaya. Nərman Leninlə məktub yazırdı ki, mən Krasinlə, neft naziri idi burada Krasin. Fəhlə kapitalikasını yandırmaq üçün deyir, mən neft ala bilmirəm. Aha, maraqlıdır oradan. Və s. Lenin de, Nərman tamam başqa adam idi. Nərmanı millətçi kimi təqdim edirlər. Mən o poemanı yazanda Mikoyan da sağ idi. Onun düşmənləri də sağ idi. Hələ Nərmanov da 58-ci ildən başlayan. Amma bu bir cəsarət tələb edirdi Nərman bəy. Çünki 58-ci il siz başlayanda haradasa yumşalma var idi, stalinizm artıq getmişdi, represiyalar yox idi. Amma buna baxmayaraq, əslində Nərman Nərmanov Sovet dövlətinin fundamentinə toxunan məsələlər qaldırmışdı. Tamam, tamam oğlum. Mən yenə deyirəm, əgər Allah rəhmət eləsin, ulu öndərimiz olmasaydı, mənim bu əsərim çıxmayacaqdı. Dedim Ayət Fət xanım, Nərman Nərmanov necə oldu? Dedi bizi ki, burdan Moskvaya köçürürlər. Aha. Getdik deyir, Kremlədə yaşadıq evdə. Əmim deyir, axşam saat 10-da gəldi. Kreml iclasdan gəldi, Stalingradda politbüro. Bəli, bəli, bəli. Gəldi deyir, geyimli zadı uzandı çarpaya ki, qəzetə baxdı, mən deyir, 12-də Stalin politbüronun iclasını çağırıb, siyasi büronu. Maşın gələcək dalımca səs eləyəndə mənə oyadın yatıb eləsəm. Deyir, əmim uzandı, qəzetə baxdı, yatmadı. Maşın gəldi, əmim 12-də getdi. Siyasi büronun iclasını 12-də çağırıblar. Getdi saat, 2-yə işdir, deyir, nədir? Kremldən zəng oldu evə. Deyir ki, Narimanov skan çalsın. Nərimanov orada ürəyə partlayıb ölüb ha. O iclasdı. Bibim deyir, Gülsün bibim deyir, əyək yarım baş açıq, qışqıra-qışqıra qaçdı Kremlə yürüdü onun dalınca. Bax, ölümü belə oldu. Deyir, çox maraqlıdır. Yəni, müəmmalı ölüb əslində. Ha, bax, orada indi Stalin Orjan Gizə bunu təqib edir təmiz. İndi nə söhbət olubsa siyasi bürodan olubsa ürəyə partlayıb. O da 50 yaşı var, ürəyindən şikayət edirdi Nəriman Nərmanov. Amma mən sizə bir şey deyim ki, sonradan, demək, Ulduzlar Sönmür filmində İsa Hüseynov sonradan əlavələr eləmişdi və orada Nərmanovun məktublarını səsləndirmişdilər. Orada Nərmanov faktiki olaraq Stalini ittiham eləyirdi. Stalini də Orjanigi Zeynində həmişə ittiham eləyir. Belə bir cümləsi var, deyir, mən Stalinlə Orjanigi Zeynində demişəm ki, özünüzü Qafqazda qubernator kimi aparırsınız. Aha. Ona görə bunlar bu sözün qısasını alırlar məndən. Bax, belə bir cümləsi var Nərman. Nərman bəy, maraqlı bir məqama istəyirəm toxunaq. Danışdığımız bu günlər həm də tək Azərbaycan üçün yox, bütün dünya üçün çox çətin, mürəkkəb, eyni zamanda mübarizə tələb eləyən bir günlərdir. Və inanırıq ki, bu problemdən tez bir zamanda bütün dünya xilas olacaq. Söhbət virus təhlükəsindən gedir, yəni virusun yayılması, dövlətlərin mübarizəsi və s. gözümüzün önündə baş verən proseslər. Nəriman bəy, kifayət qədər bir ömür yaşamışsınız. O illərdə də, yəni heç güman eləmirəm ki, viruslar olub. Yəni tarix var, statistikalar var. Mənə maraqlıdır ki, o illərdə olan epidemiyalara, viruslara qarşı mübarizə necə gedirdi? Siz xatırlayırsınız mı? Qoy deyim, çox gözəl. Düzdür oğlum, hamımız narahatıq bu saat. Hamımız elə bir ki, elə bir atom molekulalardan vuruşuruq. Gözləyirik ki, görə kimlə vuruşuruq bilmirik. Çox qəribə bir adı da virusdur bunun. Virusdur, nədir? Bax, vəba fəsri var bu payamada böyük. Nərman payamasında. Payamada. 1918-ci ildə, 9 aprildə. Sərəncam var ki, Nərman həbs olunsun. Nərman Gəncədə, Gəncə Basarda da orada vəba xəstəliyi yayılıb.
Nariman gedib cemaati müalicə edirdi. O vaxt. Müalicə edib. Özü generalın özünü də müalicə edib. Bilməyib ki, o daha sonra olub ki, onu niyə həbs eləməmişik. Bax, Nariman belə bir şəxsiyyət idi. Sonra mən özüm bu vəbanın Odessa'ya getmiştim, bir qohumumuz var idi. Neçənci il yıllardı? Bir 73-74-cü illər idi məndə, bax, yadından çıxıb. Odessa'da, uşaqlarım balaca idi, getdim orada, bizim bir qohumumuz var idi, dəvət eləmişdi. Yayda gedəyirəm. Oturmuşduq, bir də xəbər çatdı, radio dedi ki, yollar bağlanır. Heç kim bura, ala nədir? Vəba xəstəliyi yayıldı, Odessa'da. Hamı gedib karantini oraya buraya, mən qalmışam, mən nətər. Yoldaşım deyir ki, uşağım qalmışam özüm. Yəni ki, bu maşınlar gedir, nə olur, şəhər boşalır. Necə indiki kim bizim dövləti sərəcək? Siz onu görmüşsünüz o vaxt, bəli. Gözümlə gördüm, Kamran, Allah heç kəsə göstərməsin. Qaldım belə, mən nə qayrım, mən aparan da yoxdur içəri, hələ qalmışam burada. Onda mən Alis Qançar var idi, Ukrayna Yaz Çatvanın sədri. Mən də Azərbaycan, Ukraynada bələqələri mövzusunda müdafiə eləmişdim. Bəli. O vaxtdan tanıyırdım. Götürdüm, telefonunu öyrəndim, buna zəng elədim, Odessa'dan sifariş verdim. Dedim, mən burada Odessa'dayım, mənim karantin, mənim harayına, mən kömək eləmə. Bu zəng elədi lap yuxarıya, onların Odessa'nın rəhbərliyinə. Bəli. Məni ailəmlə apardılar Admiral Naximov gəmisinə. Qaradənizdə bizi karantinə köçürlər oraya. Orada biz nə bilim, bəlkə bir 20 gün, nə qədər biz orada karantində qaldık. Karantində qalmışsınız. Karantində qalmışıq. Orada gündə bir məlumat gəlirdi, bəzən deyirlər gəmini batıracaqlar. Hamı xəst. Şayələr çox olur belə məqamda. İndi özür dilerim, şayələr daha çoxdur. Yani, bax, o, bunu deyim sizə. Aha, şayələr çox idi. Gündə xəbər, şayə nədən olurdu? Bir də gördük, bir nəfər apardılar gəmidən. Birinin temperaturu, istiliyi oldu, birinin nağayını nədə, ananı barında ayırdılar. Allah göstərməz. Ancaq adamlar da var idi ki, Kəmran, palubada uzanıb özün günə verirdi, yaydı da. Arsız adamlar da var idi, öz aləmində idi. Onda xəbər gəldi ki, radiodan gəmini batıracaqlar. Çox maraqlıdır. Şayələr çox qorxuludur. Yani, radiodan bu xəbər verilmişdi, yoxsa şayə idi? Yox, radiodan demişdir, xaricdən, xarici BBC var idi, nə var idi, xarici zadlar idi ki, Admiral Naximov gəmisini batıracaqlar. Burada da bizik. Mənim bir xeyrim oldu ki, mən qədim Yunanistanda da çuma olmuşdu. O dövrdən oxuyanda mənim bir xeyrim nə oldu? Çox maraqlıdı bu. Yani. Bəli. Mən də gəlib buraya düşəndə gördüm, Admiral Naximovdu, gəbələrdi, pərdələrdi falan. Mən dedim ki, qədim Yunanistanda çuma olandı onu Perikl. Bütün bunların hamısını təmizlədib ki, heç şey qalmasın, biz ancaq taxtalar. Bunlar məndən bir iki gün sonra bunların hamısını gəmidən yığışdırdılar, təmizlədilər. Virus saxlayır da özündə. Əlbəttə. Təmizlədin oldu. Və sonra radio bizi elə qorxuzdu. Biz qaldıq düz 20 gün orada qaldıq. Oradan ki, yavaş-yavaş sahilə gəldik. Bizi oradan sürdülər, qatara mindik, bilet aldıq. Biz şəhərə gəldik. Orada da bizi şəhərin kənarında saxladılar. Təyyarə ilə mən gəldim Azərbaycana, orada, burada da kənarda saxladılar. Yəni uzun müddət qalmışsınız bu. Uzun müddət yəni qara orada bu mənim burnumdan gözümdən gəldi oraya getməyə. Mən Odessa'nı gedim, gördüm, nərdim. Bax, gəldim burada da kənarda şəhərdən gedib belə həzrətdən baxırıq. Nə yaxşı ki bizə tapmadılar, Allah'a şükür. Yəni bu şayə öldürür adamı. Şayə daha çox yayılır nəinki xəstəlik. Şayə daha çox yayılır nəinki xəstəlik düzəlirsiniz. Gərək ancaq indi, bir şey də var, gərək riayət eləyəsən deyilənlərə. Əlbəttə. Çətindir. Hər şeydir, ola bilədir. Eşdirsən də orada belə oldu, burada belə oldu. İnsandır. Düşmən deyir ki, vuruşasan, gizlənəsən. Bax, belə-belə qalıbsan, nə tər eləyəsən. Nəmə, bir sual istəyirəm verim son olaraq. Bir asaqqal kimi, Azərbaycan ədəbiyyatının bir asaqqalı kimi, bizim genofondumuz kimi. Maraqlıdır, 21-ci əsrdə qadın azadlığı nə deməkdir sizcə? Qadın müqəddəsi, qadın evin yəsidir, qadın idarə edir ölkəni, qadın rəhbərlər olubdur. Tomrisdən üzü bəri Amazonka qızları, o Amazonka qadınları, onlar müharibə eləyiblər. Onların müharibə meydanında bir nəfər qadın meydi olmayıbdı, görünməyibdi. Qəhrəman qadınlar olubdu. O Tomris saklarının şərq qızıdır.
Bilirsən də kirin başını kəsib turul doyundu burada bu tarixi şeydir. Qadın evi idarə eləyir. Qadının qayğısı əvəzsizdir. Mən elə gəlir, qadınsız ev yasxanadır. İnanın, qadın əvəzsizdir. Hər şeydən ki, elə ki, Bulqar istifadə elədin, azadlıqdan da. Nədən də? Suyu istifadə elədin mi, hamısı pisdir. Hamısı qaydasında. Qadın, mənim yadımdadır ki, onda bir qadın bir ağ yaylıq qaldırmaqla düşmən barışırdı. Bir-birinə hücuma getmirdi. Bu qadın, təkcə qadın kim var mı? Qadın bir, nə bilim, ana da, yaradıcı da. Erman müəllim, təşəkkür edirik. Çox maraqlı müsahibəyə görə həm sizin uşaqlıq, həm sizin uşaqlıq, yeniyetməlik devrinizdən dövrə boylandıq. Həm Nərmanovdan danışdıq, həm də bu günümüzün problemlərini də açmağa çalışdıq. Yəni, olmuş nümunələr əsasında. Bir daha təşəkkür edirik, Nərman müəllim. Sağ olun, gəlin. Minnətdaram oğlum. Real TV-də Azərbaycanın xalq şairi Nəriman Həsənzadənin profili idi. Sağ olun.